Xoş gördük, hörmətli müştərilərimiz. Belə bir şəxsi evimiz çıxıb, 4 otaqlı. Evimiz yerləşir Binə Safxozda. İnşallah ev tanış evimiz. Bu koridor geçdi. 236-70-ə böyük koridorumuzdur. Evimiz yerləşir Binə Safxozda, Məxmər çayının yaxınlığında. Burada bir böyük mətbəximiz var, maşallah olsun. Gördünüz. Mətbəx benim elə qalacaq inşallah. İnşallah tanış edim sizə. Qapılar bahalı qapılar, gördüyünüz kimi. Hə, burada yerləşir böyük bir dənə yataq otağımız. Yataq otaqlarımız hamısı 4-ün 4 yarımadır. Gördüyünüz kimi. Hə. Burada yerləşir ikinci yataq otağımız. Yataq otaqlarımız hamısı 4 yarımın 4-ədir. Burada yerləşir sanitar sanuzel qovşağımızdır. Maşallah olsun. Çınaq, yəni yaşayış deyil, şəxsi evdə bu. Burada yerləşir bizim maşallah üçüncü yataq otağımız. Burada bizim gözəl bir dənə, maşallah olsun, pəncərəsinə kimi görürsünüz, qonaq otağımızdır. Həqiqətən gözəl evimizdir, şirin evdir, çox gözəl evdir. İnşallah həyətinlə sizi tanış eləyim. Pamir, bir dənə həyətinlə tanış elə müştərilərimizi. Hayat ne oluyor? Hayat gördüğünüz gibi navesne kimi gözler. 2 sot yarımın içindədir ev. Hər tərəfə fırlanmaq olur. Maşallah. Her tarafta fırlama olur. Hayatta iki tane maşın daxil oldu. Maşallah. Çölünə də çölünə göstərə bilərsən, asfalt yolu. Zəmin bura. 500 metre ola olmazdı. Evimizin Asfalt yolu. qiyməti nədir? 70 bin manat. 70 dəyərli müştəri, 70 bin manat. Evin çölündən də göstərək inşallah. Allah olsa, endirim olacaq. Allah xeyir versin. Amin.